Əhməd Qəmərlinski ilk dəfə səhnədə Nəcəf bəy Vəzirovun adı var, özü yox tamaşasında Cənnətəli obrazını canlandırıb. O daha sonra Əbdürrəhim bəy Haqverdiyevin Pəri Cadu faciəsində iblis rolunu ifa edib. Həmin rol o qədər uğurlu olur ki, hətta 1912-ci ildə aktyorun bu rolda çəkilmiş şəklini çap edən afişa və proqramlar buraxılırdı. Aktyorun əsl soyadı Məlikovdu. Qəmərlinski təxəllüsünün isə xüsusi bir hekayəsi var. Belə ki, bir dəfə teatrın kollektivi Qəmərli kəndində qastrol səfərində olur. Buradakı uğurlu çıxışından sonra Hüseyin Ərəblinski Əhməd Məlikova Qəmərlinski təxəllüsünü götürməyi təklif edir. Öz dostunun təklifini qəbul edən aktyor bundan sonra Əhməd Qəmərlinski kimi tanınmağa başlayır. Əhməd Qəmərlinski keçən əsrin 20-ci illərindən etibarən filmlərdə də rol almağa başlayır. O 1923-cü ildə çəkilmiş Qız Qalası əfsanəsi filmində elçi obrazını canlandırıb. Əhməd Qəmərlinski teatrda olduğu qədər kinoda da uğurlu idi. Görkəmli aktyor daha sonra İsmət, Almaz, Səbuhi kimi filmlərdə də rol alıb.